Salam aleykum hörmətli izləyicilər. Bu da bizim Batandartdakı villamızın son tamamlama işləri gedir. Baxa bilərsiniz. Baxa bilərsiniz. Boyama işləri gedir. Dekorativ sıvaq, qatlar ağlaydan yığılıb, termoağlaydan yığılıb. Məsləhət olan bütün məhsullardan burada istifadə olunub. Çox maşallah gözəl, effektli bir dənə iş ortaya çıxıb. Baxa bilərsiniz. Doğrudan da gözəl çıxıb, hə? Xoşuna gəlir müəllim? Əla. Bən niyə çıxış eləmirsən? Tək mən Əllərinizə çıxış. sağlıq olsun, çox sağ olun. Sağ ol, Allah kömək olsun. Bax, İşçilərdən də təşəkkür. Sokolda minnətdarım. həqiqətən də bax, Sokolun rənginə bax, çox gözəl çıxıb. Super. Super həqiqətən də. Yəni mən bu işi sırf ürəklə işlədiyim bir işdir ki, maşallah olsun. Düzdür, hər bir işi ürəklə işləyirəm. Burada yəni bu Başqa bir daşların şey, rəngləri başqa iş. filan həqiqətən də çox super. Bax bu da bizim, siz nə deyirsiniz buna? Amir, söhbətgah. Söhbətgah. Söhbətgah deyirsiniz. Bax bu da bizim söhbətgahımız. Bu da şükür maşallah hazırdır. Amir, doğrudan qəşəng çıxıb. Keçən sənin də şəkli bir göstərim. Sənin də əziyyətin var burada. Bu zabor xüsusi mənə ləzzət eləyər zaborun bu kantıdır Amir. Hə? Əla. Bax bu kantı. Görürsən? Bəli. Rəngi də, özü də, sonra bax ki, bir də icazə ver, bax, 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 bax. Hər şey ideal, maşallah olsun. Allah yiyəsinə qismət Qazanlarımız da eləsin. gəlsin inşallah, əkilsin. İnşallah. Güllərimiz. Ora zaborumuz gizlənmir, görsənmir. Bəli. Amma ümumi olaraq maşallah olsun. Bax belə bir iş ortaya gəlib çıxıb. Allah xeyirli, bərəkətli, uğurlu eləsin. Sağ olun. Amin. Sağ olun.